Gözəl insan nətərsən əsrin qəhrəmanı. Niyə qoşulamadım? Mən o maraqlıdır. Ay, heç nə, buradan salam mələk elə cəmaata bir. Əzəm vətənəm, Mehman Hüseyin Oğlu belə görüntüsünü göstərirəm efirdə. Sizə salam verir, hamınız görürsünüz Mehmanı. Mehman düzdür, biraz texnoloji cəhətdən problem oldu. Bu necə deyərlər, plansız oldu Mehman. Deməli, yaman efirdən efirə çıxırsan yenə. Sıçmadığım uşaq başı qalmadı. Ay, xiyardan da yiysən ha, özən. Hollandiya xiyardı, yoxsa kimi xiyardı? Deməli, bilirsən nə edirəm mən? Mən deyib, Allah'ın dostu, hamı gördəydi. Allah haqqı, toyuq ayağı yiyək, toyuq ayağı yiyək. Alona kinonu işləyirəm. Alona'nın 4-cü hissəsini işləyirəm. Toyuq ayağını yiyək. Bax, bizim əziyyətimizi yerə vurmasın. Yəni, görsün ki, biz İlham Əli kimi qırmızı kürü, qara kürü, belə şeylər yemirik. Yəni, görsün ki, biz əziyyət çəkirik həqiqətən də. Allah əziyyətini yerdə. Allah əziyyətini yerə vurmasın. Mehman, 3 dənə mövzuya toxunmalıyıq, qısa və konkret. Deməli, birinci mövzumuz nədir? Mehman Hüseynov bilirmi? 4 təyyarə gəlibdir Qəbələyə. İndi ola bilər Çeliz, Bakı, Çeliz, Qəbələ. 4 təyyarə, Qod İnsanov gəlib, mafiya babaları gəlib. Hətta Rusiyanın xarici işlər naziri, nə bilim nələr, generallar gəlib. Yalandan deyirlər, ova gəliblər. 2 məsələyə görə gəliblər. Birinci, Alyona söhbətinə görə Mehmanı zərərsizləşdirmək və İrana Amerika hücumu zamanı İsrailin mövqeyini gücləndirmək. Nələrsə məxfi planlar. Mehman bəy, sizə ulaşarlarmı? Yəni belə çıxmasın, pulunuz, adınız yoxsa, problem varsa, Emin Hüseynovun kartını atın mənə, ora nələrsə eləyək. Sənin daşlarını yeyim, ay qabila, sənin daşlarını. Yer get ya, yer get. O gündə də danışıb bir axırda soxdun dibinə kimi qaçdın. Deyirəm mən prezidentlik İlham səninə görə yıxılsa, səni belimdə hərləyəcəm, deyib daşaqlarını da boynuna asarsan. Deməli, biz yer deyək ki, toyuq ayağını yiyək, biz İlham Əliyevlə mübarizəyə davam edəcəyik. Yenə deyirəm ki, əsas yemək deyil. Əsas odur ki, biz İlham Əliyevi sökdürməliyik. İlham Əliyevi düz üstə qoymalıyıq. Yeməyimizdən asılı olmayaraq. Odur ki, düz deyirsən, Bakıda vəziyyət qarışıb. Bakıya vəziyyət fırt günündədir. Qod İnsanov, artıq biz böyük kart açdıq ki, bu qız Qod İnsanovun qızı deyil. Bu Alyona Aliyeva Qod İnsanovun qızı deyil. Ona görə də Rus elitası, Azərbaycan elitası bir-birinə qarışıb. Bu məsələdən Ay, xəbərin varmı xəbərdən? Danışırsan ki, girib ona toyuq ayağı yiyə, toyuğa dönübsən. Həbir qulaq as görüm nə deyirəm sənə bax. Ay, xəbərin varmı xəbərdən? Mən bilirsən Odessada canların, ciyərlərim var, bilirsən sən? Odessada İlham Əliyevin ailəsi, yəni ki, Arzudan, Leyladan, nə də o, Anar Ələkbərov daxil, xüsusi xidmət orqanlarından hamısı gedib Odessaya. Hamısı gedib Odessaya nə eləməyə? Alyona'ya oxşayan qız axtarırlar oranın devlətindən və Sergeyi axtarırlar ondan təzdən şəkil zat çəkdirsin ki, o Alyona o da ölüb, mən başqa Alyon, mən başqa adamam. Mənim şəklimi Mehman qələt edib paylaşır. Mən başqa adamam. Mən Alyona da öləm, məsələn Alenayam. Və yaxud mənim də adım Alenadır. Pasportun dəyişməyə nə var? Bir saatlıq işdə olan əlində. Mən başqa Alenayam, bax, mən başqa Alenayam. Bax, Saşa da budur, bax, indi də sevişirik, bax. Alyona'ya oxşayan qız axtarırlar, tasda 100 milyondur. İşi görən, qutaran tək indi bu da qıza verilməyəcək çox. Qıza deyək bir neçə milyon verildi. Qalan devlətlər, pasportlar, bütün 100 milyon aborotdan çıxardıblar ki, bir yolu bu yetim toyuq ayağı yiyir. Buna 100 milyon zaten verirsən kəsin də ona. Deməli, qoy buna deyim. Sən doğru deyirsən. Azərbaycandan böyük bir komanda gedib Odessaya. Odessada nəinki oxşar qız. Alyona'nın keçmiş sevgililərini itirmək istəyirlər. Bilirsiniz ki, fotolar, videolar göndərirlər bizə və bunlar qorxurlar ki, bu davamı gələcək. Ona görə də gediblər deməli Odessaya, Odessadan axtarırlar Alyona'nın keçmiş sevgililərini və aradan götürmək istəyirlər. Ay, sən lap deyirsən Yekaterina'ya döndü bu Alyona. Yekaterina kim onu qayırırsa onu öldürürdü. İndi Alyona'nı qayıranların hamısı ölməlidir maya. Toyuğa bax, toyuğa ayağa bax. Nə deyim, bax, halk görsün, bax. Toyuq ayağını sümüyor. Deyirlər ki, cana yaxşıdır. Bilirsiniz də, İlham Əliyev killərlər göndərir. Deyirəm, toyuq ayağından yeyib cana gəlim ki, killər vursana heç olmasa. Yox, döyləndə dözümlü olasan da, döyləndə. Ona görə də. Mehman o breyflərə çıxır, hamısına robot kimi onlar danışır, həm ciddiləşirlər. Mən deyilədi ki, bunların mırt tutmaq lazımdır. Bunlar qulağına tımarısına vermək lazım bunlar. Buyur, buyur. Doğru. Ona görə də, deyən deyirəm ki, İlham Əliyev ağlını itirir. İlham Əliyev dünən cəhd edib ki, gündəmi dəyişsin, bir müəlliməni güllələtdirib öldürüb. Amma yenə də gündəm dəyişmədi. Yenə bütün efirlərdə Alyona Əliyeva danışılır, onun keçmişi, onun hərəkətləri və s. Biz imkan verməməliyik ki, bu məsələ unudulsun.
Ona görə də bu həftə 4-cü hissə gəlir. 4-cü Abi o hissə. dördüncü hissə belə sensasiyalı olmalıdır. Çünki şey buzqabaq deyil elə bil. Doğru, doğru. Bu dəfə Tək Alyona'nın, tək Əlin Ağayevin o milyonları zad olmamalıdır da. Biraz Alyona ya başqa nəsə də olmalıdır, elə mi? doğru. Alyona Əliyevanın gözəl təzə fotoları bizə göndərilib. Alyona Əliyevanın dədəsi haqqında məlumatlar gəlir. Çox gözəl mövzuya bu dəfə toxunacağıq. Mən düşünürəm ki, bu da hər kəs üçün maraqlı olacaq. Bu həftə 4-cü hissə yayılacaq. Hər kəs izləmədə qalsın. Efirləri like eləsin, bəyənin, paylaşın. Gələn həftə biz Qabillə deməli uzun bir efir eləyəcəyik. İndi müvəqqəti toyuq ayağı yeyə qoşulmuşam. Gələn həftə isə böyük müzakirələr eləyəcəyik. Təzə şəkillər gələcək, videolar gələcək. İlham Əliyevin yuxusu yenə mən belə baxıram ki, qaçacaq. İlham Əliyevin yuxusu qaçacaq. Odur ki, izləmədə qalın. Gözəl, dəhşətli görüntülər gələcək. Bəy, amma belə desəm onu, siz hansı efirdə göstərdiniz Alyona'nın lüt şeyini, götünü? Ne güzel sual verirəm ha. Ne güzel sual verirəm. Bu dilə bir ağıllı bir söz deyəcəm. Siz WhatsApp göstərdiniz götünü. Bilirsən ki, Alyona'nın götü atış şəkillərini ancaq sənin efirində veririk. Alyona'nın abırlı şəkillərini başqa efirdə veririk. Götü atış şəkillərini sənin efirində veririk. Problem yoxdur. Dəyərlənmədəm, zarafat eləmirəm ha. Qəbələyə 4 təyyarə mafya babası gəlibdir. 4 təyyarə. Başçıları Qod Nisanodur. Rusiya xüsusi xidmət orqanları, Rusiya kəşfiyyatı. Bunlar dalda hamısı bir küçükdülər. İlhamla bir yaldan, qabdan yal yeyirlər. Bunlar Mehman Hüseyinov aradan götürmək üçün yığışıblar, toplanıblar. Daha demir ki, Mehman Hüseyinov tövə ayağı yiyir, ciynağını salar, gözlərini çıxarlar. Sonra da göndə bir samolyotda göndəriblər, 2 samolyot daldala, Odessaya kriminallar, nə bilim adamlar, Alyona'nı qayranlar ölməlidir. Bir. O Sergey dinədi şəkili yayılan Sergey. Deməli, tapılmalıdır. Yeni Alyona'ya oxşayan qız, adı da dəyişməlidir, Alyona edilməlidir ya Alena. O şəkillər təzələnən videolar zad eləməlidir. Azərbaycan blogeri niyə belə hərəkət edib? Bizim nə bilim özəl görüntümüzü niyə paylaşır? O mənəm, mən onu məhkəməyə verəcəm. Nə belə obraz. Biz hökumətin bütün planlarını pozacağıq. Bizim əlimizdə Alyona'nın bütün pasportları, bank hesabları, şəkilləri, intim şəkillər, hər şey var. İlham Əliyev bunu unutmasın. Biz onun planlarını bilirik. Biz onun planlarını qarşısına almaq üçün yenirik, toyuq ayağından yeyirik ki, canımıza qulluq eləyək. Arkadaşım sen atın qabağına ot koyursun. Atın qabağına et koyursan, itin qabağına ot koyursan. İraq bizlərdən. Başqa efirlərdə hansı ki orada heç lazım deyil. Gündə birinlə yatırsan, nazirlikdəki qızlarla, nazir hərəsinin şeyindən bir dənə tük qoparsaydım, indi orada yumuşaq patıskada yatırdım, içini doldura bilərdim. Ha, mənim evimdə danışmaq lazımdır onu. Uzun sözün qısası, sən... Uzun efir olanda eksklüziv şeylər olacaq sənin efirdə. Mehman, zarvat ürəyim ağrıdı. İstəyirsən, çerez ilqarsan, sənə bir nəsə bir şey elətdirək, düzəməli yemək ye. Hə, sən daşlarını yeyəm, var o. Mən daşlarımı yemə. Nəysə, Mehman, saat Alyona yanında olsan ağayararsan, bir dənə təmiz söhbət eləyən adamsan. Mən bilirsən ki... Cenəlifdir, tövq ayağını yiyib ayağını soxarsan mı ona, yoxsa haranı soxarsan? Mənim xalqın uşağının arvadı ilə işim yoxdur. Mən Alyona ilə işim yoxdur. Bala Heydərin qeyrətinə toxuna bilmərəm, namusuna toxuna bilmərəm. Mən belə şeylərdən uzaqam. Bilirsən ki, Bala Heydərin bir də ürəyini sındırmaq istəmirəm. Bir də onun ürəyini sındırmaq istəmirəm. Yaxşı, bir də sonuncu olaraq sən çox narahat elədim, amma bir cürbəcür düzdür. Alyona'nı qaçırdıblar Odessaya. Alyona'ya oxşayan adam tapırlar, keçmiş yoxlarını axtarırlar. Müvəqqətə aparıblar da Alyona'nı Odessaya. Amma yaxşı bir başqa söhbət var deyirlər. Gah deyirlər Mehriman ümumiyyətcə dalaşıb aralanıbdır. Gah deyirlər Balaca Heydər küsüb gedibdir, ölkəni ümumiyyətcə tərk edib. Nələr olub? Bu ailə dağılıb deyəsən. Dağıtdın bu ailəni sən. Gül kimi ailənin 56 illik xanidanlığı dağıtdın sən. Poq qoydun. İki dənə şey baş verir. İki dənə şey baş verir. Mehriban Əliyevə görürsünüz ki, efirə çıxmır. Mehriban Əliyevə efirdə yoxdur. Bu deməkdir ki, Mehriban artıq nəsə plan qurub. Mehriban efirə çıxmır, vəziyyəti pisdir. Bir də ikinci məsələ. Bala Heydər bu məsələdən sonra 2 dəfə intihara cəhd edib. Bala Heydər 2 dəfə intihara cəhd edib. Deyib ki, mən peysər kimi yaşayanmaram bu həyatı. Cüveyni çöp yolu indiyə kimi nətən yaşamışdı. Cüveyni indiyə kimi kişi kimi yaşamışdı Balaca Heydər. Qeyrəti farsaj verir, olmayan qeyrəti. Ona görə də gəlin həftəni gözləyin. 4-cü hissə gəlir və Qabilin efirində uzun canlı yayım olacaq. Bu dəfə bağışlayın ki, toyuqla çıxdım, telefonla çıxdım. Bu planda yox idi. Planda olsaydı yaxşı. Mən qılıncımı bağlayardım, qalxanımız adımı götürərdim. Dəmir dəbil qazan. Oldu Mehman. Mehman sağ ol, var ol, oldu. Nuş olsun, nuş olsun.
İnşallah başka şey yiyersen. Başka şey yiyersen ben de laf